Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə Ağdam rayonunun Quzanlı qəsəbəsində Uşaq Ürəkləri Qarabağda döyünür şüarı altında məcburi köçkün uşaqlar və böyüklər üçün tibbi xeyriyyə aksiyası keçirilir. Bugündən başlayan və 2 gün davam edəcək aksiya çərçivəsində Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Mərkəzi Hospitalının 20 tibbi işçisindən ibarət briqadası Ağdam rayonuna ezam olunub. Yüksək ixtisaslı həkimlər burada müasir tibbi avadanlıqlarla tam təchiz olunmuş idarənin mobil səyyar hospitalında və Ağdam rayon mərkəzi xəstəxanasında məcburi köçkün pasiyentləri müayinə ediblər. Müayinəyə 250-yə yaxın məcburi köçkün cəlb olunub. Bölgələrdə aparılan humanitar aksiyalar nəticəsində yüksək texnolojik əməliyyatlara ehtiyac olan insanların əməliyyatları Bakıda bir mənalı olaraq insanlar üçün pulsuz, yəni dövlətin digər qurumları tərəfindən maliyyələşdirilir. Bu işdə bizə ən böyük dəstəyi də hər zaman olduğu kimi Heydər Əliyev fondu göstərir. Bakıda olan yüksək ixtisaslı həkimlər, istər dövlət isə özəl sektordan olan həkimlər bu tibb aksiyalara cəlb olunur və onlara lazımi müayinə və müalicə işləri görülür. Mərkəzi Gömrük Hospitalının həkimləri tərəfindən aparılan müayinələr zamanı EXO, UZI, EKG və digər tibbi avadanlıqlar vasitəsilə səhhətində problem aşkarlanan uşaqların valideynlərinə peşəkar tibbi məsləhətlər verilib və müvafiq müalicələr təyin olunub. UZI olundu, əməliyyat olunmuşdu uşaq. Elə bu xəstəxanada, Bakıda. İndi də gətirib müayinə olundu. Biz 2 saylı bağçadan gəlmişdik, uşaqları gətirmişdik müayinəyə. Müəyyən uşaqlar vardı ki, ürəyində qüsurlar var idi. Minnətdarlığımızı bildiririk gələn həkimlərə, bunları göndərən təşkilata və prezidentimizə. Qeyd edək ki, tibbi aksiyanın məqsədi Ağdam rayonunda yaşayan uşaqların ən yüksək texnologiyalar əsasında diaqnostik tibbi müayinəsinə, eləcə də məcburi köçkünlərə yaşadıkları ərazidə yüksək keyfiyyətli səhiyyə xidmətlərindən istifadə etməsinə imkan yaratmaqdır. Xatırladaq ki, bu il Astara şəhərində, Cəbrayıl rayonunun Cocuq Mərcanlı qəsəbəsində və Füzuli rayonunun Horadiz şəhərində Mərkəzi Gömrük Hospitalının yüksək ixtisaslı həkimləri tərəfindən uşaqların və böyüklərin müayinələri həyata keçirilib. Ümumilikdə bu xeyriyyə aksiyalarında 600 nəfərə yaxın insan diaqnostik tibbi müayinədən keçirilib. Emin Babayev, Şamar Gözəlov, Orxan Şükür, Space, Ağdam.